Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ehtiyatda olan polkovnik Elnur Məmmədov barəsində xüsusi ittiham qaydasında verilmiş şikayet üzrə məhkəmə araşdırması başa çatıb. Sferaz xəbər verir ki, Bakı Hərbi Məhkəməsində hakim Elbəy Allahverdiyevin sədirliyi ilə keçirilən iclasda hökm okunub. Hökmə əsasən Elnur Məmmədov Cinayət Məcəlləsinin 147.2 maddəsi ilə təqsirli bilinərək 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Elnur Məmmədov Sosial Şəbəkələrdə Müdafiə Nazirliyinin rəhbərliyini, o cümlədən Şəxsi Heyət Baş İdarəsi Kadrlar İdarəsinin rəisi generalmayı Elçin Xəlilovu tənqid edərək bir sıra iddialar irəli sürmüşdü. Müdafiə Nazirliyi isə Elnur Məmmədovun nazirliklə bağlı iddialarının doğru olmadığını bildirmişdi.